Dedilər ki, İranın medalı var. Uşaqlar mənə verir ki, mama zəng ediblər. Pis süftə günlərimdir, biraz ağır, həyəcanlıyım və öcə. Uşaqlar dedi ki, mama belə dedim, nə? Durdum, o evdəydim. Keçdim bura, dedim, nə? İranın medalı. Dedilər, hə, İrandan. Dedim, İranın medalı lazım deyil mənə. Dedilər ki, niyə? Dedim, ona görə ki, İran Azərbaycanın üstündən aparır, gedir ermənilərə silah verir. Silahla mənim balamı vursunlar, şəhid eləsinlər. Mən də onlardan medal götürürüm. Heç vaxtı. Doğru demiş. Bəli, İran, mən onun medalını qəbul edə bilmərəm və İranlı Fars mənim evimə gələ bilməz medal verir. Bir onu dedilər ki, Qasım Süleymanın adına olan medaldır, gətirib Polad Həşimovun uşaqlarına veriblər. Ondan ötəri mən Kərim Vəliyevi bura çağırdım və ona dedim ki, sizin xəbəriniz var dedim bu işdən. Dedi, var. Dedim, Qasım Süleymanın medalını niyə aparıb Poladın uşaqlarına verirsiniz? Poladın uşaqları həmişə belə balaca qalmayacaq. Bir gün vaxt gələcək, qalxacaq onlar, böyüyəcəklər. O medalı götürüb oxuyacaqlar, öz-özlərinə fikirləşəcəklər. Bəyəm mənim atam Qasım Süleymanıya layiqmi adam idi, onun medalını gətirib mənə atamı verdilər. Və o medal əgər layaqlı bir medal olsa, o qədər yaxşı generallara, Polad Həşimova veriləsi şeylər var ki, gizgədib saxlayırsınız. O medal yaxşı medal olsa, dedim, siz belə elədim. Onu öz ağzınızda gizgədib saxlayardınız, ortaya çıxartmazdınız ki, belə bir medal var. Və ondan ötəri böyük mübahisəmiz oldu.